Bu gördüyünüz ərazi Qax rayonunun Ləkit kəndində yerləşir. Biz də Ləkit kəndində yerləşən Mamırı şəlaləsinə getmək istəyirik. Həmin şəlaləyə yol Ləkit kəndinin içindən keçir. Burada gördüyünüz kimi belə bir balaca bir çaydır. Yolumuz isə belə ağaçların arasıyla şəlaləyə doğru gedir. Kanalımızı izləməyi unutmayın, videoları da bəyənməyi və abunə olmağı yaddan çıxarmayın. Rəsimlə sifarişlər. Qax rayonu Ləkit kəndində yerləşən Mamırı şəlaləsinə gedən yol. Artıq Ləkit şəlaləsi görsənir. Thank you.